Azərbaycan təbii qaz mənbələrinin artırılması üzərində işləyir. Hazırda 6 ölkəyə təbii qaz ixrac edirik və onların sayı onu ötə bilər. Bakı Enerji Forumunda bu barədə məlumat verildi. Tədbirdə qlobal enerji təhlükəsizliyi, Azərbaycanın enerji sektorunun Avropanın enerji balansındakı roluna dair müzakirələr aparıldı. Bu iki forum təhlükəsiz etibarlı enerji mənbələrinin və marşrutlarının şaxiləndirilməsinə, xüsusən yaşıl enerjinin inkişafına əsaslanan yeni qlobal enerji landşaftının formalaşması ilə eyni vaxtda təsadüf edir. Bu il Azərbaycanın 24 milyard kubmetrdən çox qaz ixrac edəcəyi gözlənilir. Bunun da təxminən yarısı Avropaya tədarük ediləcək. Hazırda Azərbaycan qazı 6 ölkəyə nəql olunur. Cənub qaz dəhlizinin genişləndirilməsi və həmrəlik halqası layihəsinin işə düşməsi ilə Azərbaycan qazı ilə təmin olunan ölkələrin sayı ondan çox ola bilər. Bütün bunların baş verməsi üçün tərəfdaş ölkələrin qəti və aydın əlaqələndirilmiş fəaliyyəti zəruridir. Layihələr strateji baxımdan əhəmiyyətlidir. Xəzər dənizinin bütün növ enerji ehtiyatlarının mənimsənilməsi və dünya bazarlarına çıxarılması həmişə paralel və ardıcıl şəkildə aparılıb və Azərbaycan enerji marşrutu layihələrinin əsas lokomotivi olub. Hazırda Azərbaycan əlavə qaz həcmləri üçün bir neçə mənbə üzərində işləyir. Əsas mənbə zəngin qaz ehtiyatlarımızdır. Bizim hasil edilə bilən qaz ehtiyatlarımız 933 milyard kubmetr, sübut edilmiş ehtiyatlarımız 1,7 trilyon kubmetr, proqnozlaşdırılan ehtiyatlarımız isə təxminən 4 trilyon kubmetrdir. Abşeron, Qarabağ, Ümit, Babək və Azəri Çırağı Günəşli dərin qaz layihələrində qısa və orta müddətli perspektivdə əlavə qaz həcmlərinin hasil ediləcəyi, tərəfdaşlarımıza ixrac ediləcəyi gözlənilir. 600-dən çox nümayəndənin iştirak etdiyi forum çərçivəsində yeni qlobal enerji nizamının inkişaf ssenarilərinə həsr olunan dəyirmi masa da təşkil edildi. Bildirildi ki, SOCAR son zamanlar neft və qaz hasilatına investisiyalarını artırıb və bugün enerji keçidinə sərmayə qoyur. Biz ilk növbədə marşrutları şaxiləndirmək, neft-qaz ehtiyatları və elektrik enerjisi ilə zəif təchiz olunmuş ölkələri təmin etmək barədə düşünürük. Biz bu qlobal böhranlara göz yuma bilmərik. Biz neft ehtiyatlarının ekoloji təmiz çıxarılması, təmiz enerji istehsalı ideyasını dəstəkləyirik. Enerji qiymətlərinin artmasına, tərəfdaşlarımızın qaz və neft anbarlarının boşalmasına göz yuma bilmərik. Biz layihələri yaşıl enerji istehsalını şaxiləndirməyə, daşıma mənbələrimizi digərləri ilə birləşdirməyə hazırıq. Karbohidrogen hasilatı ilə bağlı fikirlərin fərqli olmasına baxmayaraq, hasilatın və bunun yaşıl texnologiyalar əsasında həyata keçirilməsinə inanırıq. Bu, Avropa İttifaqı ölkələrinin və bütövlüyü də regionun enerji təhlükəsizliyinin təmini baxımından vacibdir. Forumda mühüm mövzular sırasına xalis sıfır emisiya sıfır tullantı proqramı da daxil edilib. Bugünə qədər çap məhsullarının istifadəsində minimuma endirməyə çalışmışıq və üstünlüyü daha çox elektron, digital məhsullarına vermişik. Bakı Enerji Forum çərçivəsində Mini Boss adlı məktəbin startup layihəsi forum çərçivəsində təqdim olunur. Təqdim olunan qələm 100% ekoloji təmiz bir məhsuldur və həmin bu məhsulu şagird tərəfindən icad olunub. Bakı Enerji Həftəsi mühüm tərəfdaşlıqların formalaşdığı bir platforma rolunu oynayır. Bu ildə tədbir çərçivəsində yeni əməkdaşlıqlara imza atıldı. Burada yerli və xarici şirkətlərin nümayəndələri üzbəyüz formatda əməkdaşlıq və gələcək tərəfdaşlıq yollarını müzakirə etdilər. Nuray Mustafa, Xalid Əliyev, Nicat Qasımov, ASTV Xəbər.